Siz küsme işini çok yanlış anlamışsınız. Küsme aslında küsme değil ki. Küsme ya barışak demeydi. Bence yani insan kime küser? Sevdiğine, değer verdiğine küser. Barışak diye küser. Ben buradayım, darıxdım. Ya barışak diye küser. Gitmek için yok, gelmek için küser aslında. Düzdür, sən eşyəliyə eləmirsən, amma silə bilmirəm səni deyə küsürəm səndən deməkdir küsmək. Sevgiyə daxildir məncə. Daha möhkəm eləyib, çünki sevgi bitəndə, uzaq qalanda dəyəri bilinir. Küsənlər barışsın.